Salam dostlar, mən Elton. Bugün sizlerle beraber gördüğünüz kimi Minecraft'dayıq. Bəli. Qoyun öldürə öldürə baş neyse. Bəli dostlar, mən bugün demiştim, dediğimiz kimi Minecraft videosu gələcək. Mən bu videoya 5 gün çəkirəm. Hə. Buna sabaha deyə bilmərəm, yəni 6 gün deyə bilmərəm. Bazar günü və yaxud ən gecə birinci günə gələ bilər. Sonra nə videosu? Sonra Minecraft gələcək. Dəqiq. Çünki daha doğrusu dəqiq deyəndə yox. Minecraftdır. Sonra gərək bu yüklüyüm Five Nights at Freddy's üçün. Valla qorx oynayacağım. Hər neysə. Belə deyək. Post Minecraft videosunu nə tür oynayayım mən? Yer FNAF-ı oynayacağım. Amma belə eləyəcəm. Bəlkə deyirəm FNAF-ı yayım da mı eləyim yoxsa neyse mən hazır platforma tapacağım. Video ilə beraber orada oynayarıq. Böyük əgər həvəsim şey olsa. Sonra PUBG gərək şey eləyim. Bəli. Mən də belə hər neysə indi dediyim kimi birinci Roblox yox. Sonra Roblox'ta bir tane yarım kalmış videomuz var. Daha doğrusu yarım kalmış değil de. Şey olduğumuz video. Hani ha neydi? Roblox'ta yarım kalmış videomuz var. Lost in a Desert Capture 2 onun da oynayış videosu gelecek. Ve Capture 3 Capture o serial da bitib. Daha sonra deyim, Roblox'la vidalaşmayacaq amma Roblox nadir gələcək. Elə zat nadir gəldi də neysə. Vallahi öldürüm, öldürüm da nağarım böyle beş adamı. Danışdım hər neysə, mən dediyim kimi belə videolar, hər tər videolar gələcək. Belə bax üçün həvəsim olsa belə şey kimi belə çox ağır videolar hər iki video gəlməyəcək. Belə amma videolar gələcək. Normal yer tapın. Hə, normal yer tapın. Gül, gül. Bəli. Gül. Belə normal elə buralar 1 2 3 video belə bu məncə sonralardan bir dənə YouTuber var kanalda. Hə, bəli dostlar, yenə qayıtdım. İşim var idi. O görə biraz gecikdim. Hər neysə, bəli. Daha bismillah demədən daha görə öldürürlər bizi. Sonra söymək istəyir. Be. Neysə, bütün əşyalarım getdi. Getdiyinə görə də məhz bunu eləyəcəm. Daha doğrusu eləməyim. Eləməyim. Cındırlar salamat buraxın deyirlər və biz uğraşdılar. Oy. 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 Elə böyle YouTube'da. Hı? Hı. Biraz gördüğünüz gibi boşluklar. Ya, Windows olduğunu unutmuşam. Hər neysə. Belə eləyəcəm mən. Sizlə Bu arada mən bu sosial şəbəkələrdən izləmək deyəndə mən bəli dostlar, izləmək hələlik belə yaxınlar üçündür. Ona görə də tam deyəmərəm. Yəni hələ heç kimi sosial şəbəkələrdə istəmirik. Ay, niyə yalandan görəcəm? Yarım qral. Yarım da bıraktım zaten. Valla mənim için burada bu mənim daha doğrusu şey ilk Minecraft videom. Minecraft partlasın. Canımız qurtarsın da var. Ona lənət deyirəm söymək. Mahnı qoymaq istəyirəm arxaya. Babam hansı? Oy, portal tapdım. Ay, portal tapdım. Kibrit vardı. Ay, koordinatlar zaten. Allah editler. Sizə bir dənə şey deyim. O bursan burada bir dənə canavar yadında, yadınızda təbii ki düşəcək. Düşmək yox, elə yadınızda. Uy, bu nasıl suya da düşə bilirlər? Mən nə? Mən nə vaxt ən son heç yadım, yadımda deyil nə vaxt Minecraft videosu oynamışam. Bu arada belə şey eləmək istəyirəm. PlayStation'dan videoları gəlsin desəniz, gələ bilər. Bax, o orasını yalan bilmirəm mən də. Çünki bir dəqiqə məndə FIFA 25-dir. FIFA 25-dir. GTA desən GTA da işləmir. Amma Red Dead Redemption, doğrudan Red Dead Redemption yadıma düşdü. Onu da sizlə beraber çək. Hər neysə. Red Dead Redemption da çəkmək olar. Mən bu Red yenədən quraşdırıb sizlərlə beraber bitirəcəm bu səfər Red Dead Redemption'ı. Spoiler verim, pis sonla bitirdim. Daha doğrusu pis sonla deməyək də. İkisindən də yəni pis son qısacası. Çünki orada gün batımı ilə ölmədim. Şey tərəfdən öldüm. Hər neysə. Spoiler verməyim bu haqda. Ona görə də belə Cyberpunk. Yəni Cyberpunk istəyənlər var, bilmirəm. Amma mənə oynayış lazımdır. Onun üçün məndə Cyberpunk da var. Onu da boş-boşuna almıram. Hey bilərsən, bax belə də. Sikəcəm bir dəqiqə sən var. Neysə, sikdirin. Günəş də açılsın, bir də normal oyuncu oynayaqdım ki. İkimiz də buraxdı bu da. Pidaraz. Heyvan yox dəqiqə öldürməyə. Vallahi ilk Minecraft videom deyə biraz sıxacaq. Düzdür, ikinci dəfə yenə də seçəcəm. İkinci dəfə yenə seçəcəm. Daha doğrusu ikinci Minecraft videom gələ bilər. Gəl, daha doğrusu gələcək. O oyuna şey, elə həm söhbət də eləyəcəyik. Dostumla böyük ehtimalla gələr. Prosta bilmirəm nə vaxt gələr dostumla. Kanalın, bu arada kanalına abunə olun. Sana sevilərəm. Adı Void'dir. Hesabımda paylaşacağım mən onu. Yadıma yadımda qalsa onun da hesabını paylaşacağım. İstəyirəm ona da abunə olun. Ay. İstəyirəm ona da abunə olun. İlk dəfə gördüm hə. Heç ömrü boyu Minecraft oynadım. Mən ən son nə vaxt belə ciddi Minecraft oynadım heç xatırlamıram da, yəni. Xatırlamıram. Heç. Ən son oynamışam da bir də bağda oyn, bir dəfə öz bağımızda oynayın yanıma düşür. Bəli. Hər neysə. Axır ki günəş açıldı. Neysə. Aha, günəş açıldığına görə. Hər neysə, elə mən burada videomu bağlayım. Belə bağlayım. İkinci video şey olacaq. 3 dəfə deyəsən video. Nəysə. Özüm elə belə özümü öldürürəm. Burada gəzirəm sadəcə. Biraz boş bir video oldu ki, desəniz haqlısınız. Qatılıram sizə. Videoda son satmaq həvəsim yoxdur əslində. Ah, dəqiq bir dəqiqə çox yaxşı oldu. Əşyalarımı da gördüyümə görə. Hər nəysə dostlarım, elə əşyalarım da burada hazır tapmışkən belə qrup sad eləməyəm də video bitirim hələlik. Biraz qısa oldu bu video. Ki uzun çəkməyəcəm hələ. Həvəs lazımdır onun üçün. Ona görə nəysə dostlar. Hələ sağ olun, salamat qalın. Özünüzə yaxşı baxın. Bu arada kanalı da şey linkini açıqlamaya buraxacağam. Ona da abunə olsanız sevinərəm. Hər nəysə dostlar sağ olun, salamat qalın. Bay bay. Mən getdim. Görüşək. Gələn videolarda görüşərik sizlə.